Kanala abone olmağı və bildirişlər açmağı unutma. A tiny hero in a big world. Bal arısı, balaca qəhrəman böyük dünyada. Honeybees are the most important pollinators. Bal arıları çox tozlanmada çox məşhur, çox vacib. 100 dənə kropu tozlandırır təxmini. Dünyada ən meyvəli iş eləyir bunu. Amma onsuz, onlarsız həyat, biz bildiyimiz həyat sona çatacaq. Və arıların problemi var. Son illərdə milyonlar of arılar, koloniyalar ölmək bütün dünyada, itirmək, itmək bütün dünyada. Onların natural düşmanları ayı və parazitlərdən başqa yeni təhlükələrlə üzləşir arılar. Tələsirəm, çatdıramıram. Pestisidlər, aşağı nutrition, viruslar, bütün bu natural tozlanmanı zəiflədi, zəiflətdi. Ona görə də bizim arı qəhrəmanımızın hekayəsinə qulaq asın və balaca life matter, small life matter, balaca life matter və dəyiş. Belə budaq cümləsi ilə tərcümə elədiyimiz mətin Bir simulator oyununun girişi idi, introduction idi və mən Triginta Septem sizi salamlayıram öz kanalımda. Bilirəm, deyəsiniz ki, niyə belə anormal oyunlar oynayıram? Çünki anormal oyunlar daha maraqlıdır, plus da ki, anormal oyunları daha yaxşı izləyirsiniz. Mən nəyə deyim, yəni PUBG Mobile, PUBG Mobile, belə şeylər çəkən deyiləm də, bilirsiniz. Çəkəndə də yəni ancaq humor məqsədli çəkirəm, mırtlaşmaq üçün belə, yəni ciddi oynamağım yoxdur mənim. Hə, vabşim, bir simulator, arı simulatoru. Bəli, bəli, oyun kanalda çox simulator var. Granny simulator, hand simulator, nə bilim, tarakan simulator, hər şey var. Bu dəfə də arılara paz oluruq. Arıların iki mədəsi var. Biri yemək üçün də, bir də popsür saxlamaq üçün. Və ondan sonra heç nə oxuya bilmədim. Oyan, balaca arı! Ay, bu da bizim dostlarımız, narkoman Qasım, ta gözləri dığırlanır, fırlanır. Salam sən! Arı yuvası, şirin arı yuvası, mən nəhayət buradayam. Yeni doğulmuş şey, salam balaca şey, sənin adın nədir? Sənin adın nədir? Allah verdi. Bəli, arımızın adı Allah verdidir. Hə, gəl sənə uçmağı öyrənək. Arı kimi. Başa düşmə, mən nə kimi? Dalboyub kimi uçuram, mən arı kimi uçmuram. Qızılı marketlər, qırmızı... Market nədə Allah? Qırmızı marketlər, onları... Dəvət şey eləyək. Vabşəm, Allah verdi, uç getdik. Orada nəsə şeylər var, burada qırmızı şeylər var. Qalxaq. Aha. Ana arı günə 2500 dənə yumurtaya bilər. Oo, ana arının işi çətindir ki. Tak, biz tarakan ola-ola orada 3 dənə yumurta qoya bilmədiyi adam dediyimiz arı 2500 dənə doğur. Təbii ki, arı hara, biz hara. Yəni, gör nə ilə nəyə müqayisə edirəm. Tak, mən üçə arıyam, profesional arı. Elə bil, bundan əvvəlki həyatımda arı olmuşam. O dərəcə profesional hərəkət edirəm bu dəqiqə. Tak, Vso, tozlandırırıq elə bir şey. Aa, biz zorğuyu, hə. Tak, biraz buradan, qalxaq biraz buradan. Aa, mən sizə deyirəm, mən bundan əvvəlki həyatda arı olmuşam. Özə çox zor arı olmuşam, belə başa düşürəm. Arı sürməyi GTA-da vertolot sürə-sürə öyrənmişəm bu arada. Alice ilə danış, bu Alice-dir. Alice sabah öləcək, çünki arıların çox da uzun ömrü olmur. 2, ala, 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 dayan, narkomanlar da belə baxır, səhv eləmirəm sən. Tak, soruşmayın haradan biləm, prosto bəlgəsərlərə çox baxmışam. Hə, ala, sox gözünə qırmızı şeyləri. Balaca bacı, çox zor iş elədin, betro, betro nədir?
Betro'nu doldurmuşam. Betro, bitro, arıtro. Arıtro, ala nitro sözün məzələnib bitro qoyublar. Tutdum temanı. Hə, vabşəm nitro, bitro. Nitro, arıtro. Yaxşı, arıtro deyək buna. Arıtronu işlətmək üçün nə istifadə eləməliyik? Shift. Shift. Aha, işlətdim. Wowzer, zor, çox sürətlidir. Okey, sonuncu şey, yaxşı arı, yaxşı arı öz topladığı tozu yatırmağı bacarmalıdır. Görün nə qəşək şirin oyundur. Ta ki döyüşmək lazım olana qədər, çünki arı iynəsini sancan kimi ölür. Səbirsizəm, ölmək. Allah verdi, Allah verdi danışır, mən basicləri bilirəm. I'm ready to start, yeni... Anamı ziyaret eləməliyəm deyir. Gecək ananı ziyaret elə birinci. Allah verdi. İşləməyə çox canla başına girirsən. Nə deyir? Bilsəydim ki bir-birinə arı bacı deyə müraciət eləcəklər. Bacı arının adını Allah verdi qoymazdım. Allah verdi bacı. Allah verdilər varsa şəxsi bir şey qəbul eləmin. Sorry, təsadüf idi. Bu arada maraqlıdırsa, Kraliçanın şəxsi musiqi səsi var, yəni vzzz vzzz eləməyi var, biləm, adama ləzzət edir. Ya mən çox başım xarab olubdur, arı vızıltısı ləzzət edir, ya da həqiqətən çox sakitləşdirici arı vızıltısı var, ana arının. YouTube-da yazsaz ana arı, görəsiniz. Ana arının musiqisi. Deyir, qormalar, bu mənim ən yeni balamdır, Allah verdi. Allah verdi balan, gəldi sənin hizmətinə. Hə, balacam, sən bal arısısan indi. Az yaxşı az. Tapşırığımız çölə uçmaqdır. Salam, Allah verdi. Aha. Aha, ceyranın xıddəyilə girmək olar görəsən. Ceyrandır, maraldır, nədir? Kəpənək, kəpənəklə ciddiləşmək olar. Oyunun potensialını hələ kəşf eləməmişəm. Allah, mən bu oyunu hardan tapdım? Mən bu oyunu niyə oynayıram vabşi? Tak, mən insan vurmaq istəyirəm, sancmaq istəyirəm. Olar elə bir şey. Mən insana arı iynəsi soxmaq istəyirəm. Salam mələk. Salam mələk. Deyəm, heç palit eləm sən, ha. Yəni, belə boş, burada... Nə biləm, cupcake var, nə biləm, meyvə var, sən durub burada gəvə yiyirsən, xalça yiyirsən. Nə başa çörəm, zövqlər müxtəlifdir falan. Amma ayıbdır da, eləməli şey. Ooo, Allah verdi təcrübləndir, orada şey var, arı var. Salam, yaxşısan, kömək lazımdır şeyə qayıtmaq üçün, yuvaya qayıtmaq üçün. Xəstə arı, Jeki. Nə? Mən çox da yaxşı hiss eləmirəm özümü. Hər şey pırranır, başa düşürəm, paxmel. Tak, vabşim, xəstə arısıca düşdük və orada hürümçək torundan çıxdıq, yaxşı qaldı. Arı, dalba yox, gəl, şey eləyək, yuvaya qaytarım səni. Sakitləş, yavaş, dincəl. Sən səsküylü balaca arı. Sən mənim yeməyimi narahat elədin deyə. Sən şey eləyəcəm, bilmirəm, nə eləyəcəm. Fight, dava. Hücum, müdafiə, hücum, müdafiə. Şart. Kunfu arı. Tak, tak. Arının indi anasını ağladacaq. Daha doğrusu bu, ala eşşək arısı. Hücum, müdafiə, hücum, müdafiə. Davay. Öl. Öl bilə. Narahat elədim bunun yeməyini. Pay səni, pay at onu. Pay səni, dərdimə bax, hə. Çürümüş alma parçası yedim. Təbii ki, yiyəsəm. Qışqırıb, ona görə də piyano olmuşsan. İndə paxmel olmuşsan, deyir. Paxmel olmuşam. Nəysə, getdi yuvamıza. Özə nitro ilə, ailə belə yox. Vız, partda, ay bilə, niyə partlamadı? Allah, elə ümidim vardı ki, partlayacaq. O, insanlar, onlar bu tərəfə bu qədəm yaxın gəlməmişlər heç. Ala, yuvamızı nəf eləyirlər, o rəş yığını. Ala, yuvamızı dağıdacaqlar, sən öl, ona bax, ağac, ağac kəsən. Ağacımızı kəsəcəklər. Ala, xəbər eləmək lazımdır bunlara.
Ala evimizi dağıdırlar. Ala ala nə uğursuz arı olduq. Bir doğulan kimi evimizi dağıdırlar. Aha. Haş. Nə aş yemək, haş yemək istəyirsən? Deyəcək balalarım. Evimizi çevirirlər. Qorxmayın. Bugündən başlayaraq bütün scoutlar, ancaq onlar yeni yaşayış yerini tapmaq borçludurlar. Qalanlar isə vızqırdın işinizi görün. Yaxşı, həyəcandan əsirik. Ah, Allah nə qəşəng yeriyir, Allah nə şirin yeriyir bu. Allah verdi nə şirin sənsən belə. Qoca arı güzel işib qoymur işləyək. Nə istəyirsən məndən qoca arı? Mən rəqs eləcəm, sən ora yol... Allah Hind filmi başladı. İndi bununla rəqs elə, qayda sabir söz desin. Ha, nə istəyirsən məndən? Sağa, yuxarı, sola, aşağı. Qutardı mı? Alan nə başa düşdün? Deyir, başa düşdüm. Yaxşı, gedirəm zoo. Alan nə başa düşdün sən orada? Tak, nə baş verir burada? Ala, toyuğun üstündən bal götürürük, yığırıq. Bu nədir? Aaa, çiçəkçi qız tapmalıyıq. Tak, çiçəkçi qız deyil bu. Tak. A, tapdım. Sən öl, çiçəkçi qız tapdım. Baba, baba, özü bənövşə. Of. Of. Of, bənövşəyi. Of, kayf. Nadir, çiçəklərin yerini bilirsən. Haa, gəl yarışaq. Tutsan məni, çiçəklər haqqında məlumat verəcəm. Of, ala, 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 çox risk oldu. Ala, Pavarotti döndürəmədim. Ala, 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 öldüm. Elə bilirsiniz, asandı. Yox, göründüyü kimi deyil. Ətağa, bu arı çox zayob bir şeydir. Ala, belə yerə girmə də, bekarsan sən belə yerlərə girsən. Dalbayob arı. Çanmıram, ala, görmürəm eşinə. Dalboya bərində qalmışam, iyi. Ağa, qırıl burdan, istəmirəm.